bu məntəqədə hər hansısa bir qanun pozuntusu olub? Bu sahada qədər olmayıb. Bu sahada qədər ciddi bir qanun pozuntusu olmayıb. Problemli adamlar olub, onları da geri göndəriblər və hal-hazırda yaxşıdır vəziyyət bu sahada qədər. İndi bundan sonra necə olacaq bilmirik, hələ ki əla gedir. Əsas məsələ siz ictimai tərəfindən tanınan adamsınız, ona görə elə birinci sizdən başladı. Təşəkkür edirəm. Öz təşəbbüsünüzdən. Öz təşəbbüsümlə, bəli, MSK-dan, qeydiyyatdan keçmişəm və borcumu yerinə yetirirəm də. İstəmirəm Azərbaycan Ermənistandan geri qalsın. Heç bir sahədə, o cümlədən seçki prosesində də. Nə də Gürcüstandan geri qalsın, nə də başqa ölkələrdən. Çünki İndi Azərbaycan xalqı heç bir xalqdan geri qalsın. Məsələ necədir bu məntəqə? Siz müşahidə elədiniz məntəqədə? Bu sahədə qədər yaxşıdır. Siz hansı namizədi təmsil edirsiniz? Kamil Bəli. Hər hansısa bir qanun pozuntusu olub? Heç nə. Siz? Mən Xəyal Məmməd xanını təmsil edirəm. Xəyal Məmməd xanını təmsil edirəm. Bu sahada qədər heç bir qanun pozuntusu mən görmədim. Elə bilirəm, bu sayaq keçsə yaxşı olacaq. Siz? Sonu gözləyirik. Ümid varıq ki, qələbə Arzu Səməd bəylinin səlahiyyətli nümayəndəsiyəm. Hər dəqiqənin, hər saniyənin öz hökmü olduğunu nəzərdə saxlayaraq sonu gözləyirik. Yəni hələ keçməyir. Ümid varıq ki, yaxşı olar. Yox, indi burada olub qanun pozuntusu. Belə ciddi bir hələlik. Baxaq, yaxşı olmalıdır. Ümid varıq. Siz hansı namizədi təmsil edirsiniz? Azay müəllim. Siz necə? Hər hansısa bir qanun pozuntusu? Xeyr, mən saat 7:30-dan burdayam. Demək olar ki, bütün qaydalar çərçivəsində seçki keçirilir. Heç bir qanun pozuntusu aşkar olunmamışdır. Yaxlar, mən eşitdim, yoldaş deyir hansısa bir məntəqələrdə. Mən indi bütün hamısını burada izləyirəm, elə bir hal mən eşitməmişəm. Ola bilər, kimisə marağındadır belə informasiyalar da verməyə. Hər halda olsaydım, mən də görərdim burada. Məntəqəyə də gələcək. Hə, təbii ki. Uğurlar sizə. Buyurun, buyurun. Alo, sən də açıqlamalar. Buyurun. İstəyirəm. Siz bu günə, bu saata təxminən nə qədər seçici iştirak edib? Təxminən 150 nəfər. Təxminən. Bəs müşahidəçilərinizlə danışdıq, hələ ki, heç bir qanun pozuntusu olmayıb. Hər hansısa bir narazılıq var. Təşəkkür edirəm. Xeyr. Bizlə, yəni müşahidəçilərlə də bizim aramızda heç bir şey olmayıb. Seçki məcəlləsinə uyğun, konstitusiyasına uyğun. Yəni bizim onlardan narazılığımız olmayıb, onların da bizdə. Salam, mələkim. Siz müşahidəçisiniz. Bəli. Kimin, hansı namizədin? Hansı namizədin? Bəli. Azay Quliyevin namizədin. Burada hər hansısa bir seçki qanun pozuntusu olub. Hələlik bu ana kimi qeydə alınmayıb. Hər şey qaydasındadır. Dəfələrlə xarici müşahidəçilər də burada olub, nəzarətlədilər hamısı. Elə bir şey qeydə alınmayıb. Bir qanunsuz ya vətəndaşların, ya buradakı üzvlərin, katiblər tərəfindən hələ bir şey qeydə alın. Başqa namizədlərin nümayəndəsi var burada? Var. Siz hansı namizədinsiniz? Namizədim. Yox, mən namizədim. Partiyanı təmsil edirəm. Partiyanı. Hansı, hər hansısa qanun pozuntusu olub? Xeyr, xeyr. İndiyə qədər heç bir qanun pozuntusuna yol verilməyib. Xarici müşahidəçilər də burada iştirak ediblər. Əhali gəlib öz deputatına, seçdiyi namizədinə səs verir. Siz hansı namizədinsiniz? Salam. Salam. Xəyal Məmməd xanlı. Hər hansı qanun pozuntusu? Hələ ki, elə bir qanun pozuntusu yoxdur. Hələ ki, normaldır demək olar. Hələ ki, yox. Hələ ki, yoxdur. Siz bəs? Xəyal Məmməd xanlı. Siz də Xəyal Məmməd xanlı. Var qanun pozuntusu? Yox, yox, şükür, yoxdur. Hələ ki, yox. Hələ ki, yoxdur. Hələ yaxşı, şükür. Siz hansısa namizədi təmsil edirsiniz? Hansı namizədi? Kənan Eminbəyli. Var qanun pozuntusu bu məntəqədə? Xeyr. Hələ ki, qeydə alınmıyor. Siz bəs? Dərinə Zəfərov. Kimin? Dərinə Zəfərov. Qanun pozuntusu olur? Hələ ki, müşahidə olunmuyor. Hələ ki, yox. Sağ olun. Siz bəs? Sağ olun. Rafiq İmanlı namizədir. Hər, namizədir. Qanun pozuntusu müşahidə eləyir. Xeyr, hələ ki, müşahidə olunmuyor. Yəni, müşahidə edirik də burada. Binəqədi birinci seçki 8 saylı birinci seçki dairəsinin 29 saylı seçki məntəqəsinin sədri Xəyyən Fərəcov. Xəyyən mənim, bax bu saata təxmini nə qədər seçici iştirak edib? Təxminən 100-dən yuxarıdır, 125 nəfərə yaxın iştirak edib bu sahada və hesab edirəm ki, seçici fəallığı bizdə yüksək olacaq. Hesab edirəm, çünki o insanlarla aparılan təbliğat, təşviqat zamanı, onların seçki olan münasibətinin mədəniyyətinin formalaşdırılması üçün müvafiq marifləndirmə tədbirləri görülüb.
hesab edirəm normal olacaq, yaxşı olacaq. Biz digər namizədlərin də müşahidəçilərindən soruşduq. Bildirdilər ki, bu saatda heç bir qanun pozuntusu qeydə alınmayıb. Hesab edirəm ki, seçki obyektiv gedir. Hər kəs üçün iradəsini, əzmini müstəqil, rahat şəkildə ifadə etmək üçün bütün şərait yaradılmışdır. Və xarici müşahidəçilər də mən gələndə gördüm. Müşahidəçilər də yəqin ki, özünüz burada gördünüz. Və onlar da, bütün hallarda onlar üçün də məntəqə seçki komissiyasının işini, fəaliyyətini işıqlandırmaq üçün lazım şərait yaradılmışdır. Onlara lazımı verdiyi sorğulara, suallara müvafiq cavablar verilmişdir. Aha, Reaksiya TV. Reaksiya TV, bəli. Lövhəcinizi verin. Buyurun, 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 buyurun. Nömrə 1. Mən direktoram orada, bəli. 1. Deməli, sizin girişlərdə 13-15. Aha. Gəlin, gəlin. Salam, Melek. Siz hansı namizədi təmsil edirsiniz? Fərəz Quliyevi, Milli Dirçəliş Hərəkatı Partiyası. Hə, partiyadansınız. Bəli. Bu məntəqədə bu saata hər hansısa bir qanun pozuntusu olur? Xeyr, şükür Allaha ki, hələ ki heç bir qanun pozuntusu yoxdur. Müşahidə edirik, seçicilər yaxşı gəlirlər, gedirlər. Hələ ki, normal. Siz hansı namizədir? Azərbaycan Demokratik İslahatlar Sosial Partiyası, Siyasi Partiyadan. Bəli. Bəli. Siz də hər hansısa bir qanun pozuntusu? Xeyr, bir müşahidəçi kimi bu vaxta qədər bir nətərdir, qeyri-qanuni işə rast gəlməmiş. Başqa namizədlərin nümayəndəsi var burada? Var, kimdir? Sizsiz, başqa namizədlərin nümayəndəsi? Var. Siz hansı namizədi təmsil edirsiniz? Azad Gülyev. Hər hansısa bir qanun pozuntusu olur? Xeyr, tam şəffaf keçir. Hər kəs istədiyi namizədə səs verir. Bəs başqa namizədin var nümayəndəsi? Siz hansısa namizədi təmsil edirsiniz? Hansı namizədi? Ağası İbrahimov. Aha. Hər hansısa bir qanun pozuntusu olur? Xeyr, yaxşı da hər şey gedir. Hələ ki, yolun, bu saatə qədər. Yox, bu saatə qədər hələ ki, heç bir şey qaydasındadır. Qaydasındadır. Siz? Xəyal Məmmədxanlının dəstəkləri. Hələ ki, heç bir problem yoxdur. Çalışır ki, mübarizə aparaq, problemlər yaranmasın. Düzgün mübarizə. Düzgün mübarizə gedir. Hələ ki, gedir də. Afar. Yaxşı olur inşallah. Olur. Yəni, məntəqədə sizin fəaliyyətinizə, müşahidə etməyinizə hər hansısa bir problem yaradırlar? Hələ ki, bir yox. Elə bir ciddi nəsə pozuntu zadı yox. Yəni, böyük bir problem yaranmır. Cüzdü problemlər də olar da həll olunur. Cüzdü məsələn, nə problem var? Əvvəl vəsiqələrə də baxırdıq. Biraz narasıl vardı. O da keçdi, getdi, aradan qaldırdı. Siz məşvərətçi səs hüququsunuz? Bəli. Artıq baxa bilirsiniz də? Baxa bilirik, rahat baxa bilirik. Heç bir müdaxilə yoxdur. Sadəcə baxmaqla kifayətlənirik. Toxunmaq olmaz, sadəcə müşahidə aparır. Məşvərətçi səs hüququ olduğunuz üçün baxa bilərsiniz. Bəli, baxa bilərik. Toxuna bilmərik. Toxuna bilmərik, yəni. Toxunmayın da, baxın. Toxunmuruq da biz də. Görmə məsafəsinə qədər baxırıq. Sağ olun, uğurlar, sağ olun. Sədri kimi özünüzü təqdim edin və bugün nə qədər seçici iştirak edib təxminən? Təxminən, deməli, bu 9-8-ci dairə, 30 saylı məntəqədir də. 1217 seçicimiz var. Təxminən, yəqin ki, təxminən düz deyirik, 200 nəfər olar. Bəlkə də çox da olar. Hələ, hələ saymır. Hələ gəlirlər, düz, hə? Yox, hə, gəlirlər. Çox, birdən-birə yox, ancaq gələn var, yəni iştirak edir cəmat. Belə necə lazımdır, dislokasiya hansıdır, nədir, hamı durub gəlib. Müşahidəçilərimiz də hələ ki, sizdən razıdırlar. Nə bilim, valla, biz də onlardan razıyıq. Müşahidəçilərdən mən də razıyam, səhərdən gəlib oturduğa 8-in yarısından. İndi nə bacarırıq, onu edir. Amma məşvərətçi səhsiz hüquqlu müşahidəçiləriniz dedi ki, birinci bizə problem yaratdılar vəsiqələrə baxmağa. Onun, onların hüququ yoxdur onlara baxmağa. Biz yaddaşda yazılıb, qayda qanunla göstərdiyi, yuristlə gəldi, göstərdi ki, orada yazılıb. Onlar ancaq müşahidəçi sözü nədir? Məşvərətçi səsi hüququlu. Məşvərətçinin də ixtiyarı yox. Ancaq üzvlər, bu birlikçəni biz 6 nəfər əl vura bilərik. Ona da bizim üzvü o baxır. Başqa adam ora müşahidə eləyir, dayanıblar. Ancaq ora iştirak eləmək onların ixtiyarı yoxdur axı. Onlar qıraqda müşahidə eləməlidir. Yəni. Qalan hamısı açıqdır. Kabinədən tutulmuş, o qutulardan tutulmuş. Hamısını bir-bir hamı nə lazımdır səhərdən? Qeydiyyatdan çıxma vəsiqələri, sonra o qutular bağlanadı, nömrəsi ilə hər şey necə lazımdır eləmişim. Sağ olun, uğurlar sizə. Sağ olun, sağ olun.